Koronavirus pandemiyasıyla bağlı mart ayının 19-u saat 00:00-dan etibarən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayon ərazisinə rayon qeydiyyat nişanlı avtomobillərin girişi qadağan ediləcək. Bayram qabağı olduğunu da nəzərə alarsaq, rayonlara axın edən vətəndaşların çoxluğu qaçınılmazdır. Bəs avtovağzaldan rayonlara gediş olacaq mı? Bakı Beynəlxalq Avtovağzalından bilet satışları ilə bağlı məlumat aldıq və bizə bildirildi ki, hal-hazırda bilet satışları davam etdirilir. Əgər operativ qərargah hər hansısa başqa bir qərar qəbul edərsə, ona uyğun tədbirlər görüləcək. Rayonlara sərnişin daşıyan taksilər də bu qadağadan öz paylarını alacaqlar. Biz də buna görə taksi fəaliyyəti ilə məşğul olan sürücülərlə danışdıq. Bakıya digər rayonlardan girişin qadağan edilməsinə münasibətiniz necədir? Pis. Nəyə görə? Yəni, əslində bunu xəstəliyin qarşısını almaq üçün eləyiblər də. Rayonlarda xəstəlik yoxdur axı. Siz necə düşünürsünüz? Yəni, bu yolların bağlamasalar da, necə olar? Sandın gəlir bir gün, tamoşun bəyə keçmişik. O da bağlanıb, girişdən çıxış. Rayonlardan gəlməyi bağlamalı düzgün deyil. Nəyə görə bir əsas gətirə bilərsin? Bayramın günüdür. Biri 10 ildir bu dadı Şəmkirə bayrama getmək istəyir, gedəmir. Çox pis. Nəyə görə? Yəni bunun xəstəliyin qarşısını almaq üçün eləyiblər, o məqsəd nə eləyiblər? Mən elə başa düşürəm ki, nə aparat bu xəstəliyin qarşısını almaq yox, daha da xəstəliyi artırmaq deməkdir. Çünki rayonlarda, mərkəzdə şəhərə xəstəsi olan var, xəstə gətirən var, cəmaatin məsələn, çörək dalından gələn var, ailəsinə gedən var. Bunları nəzərə almayınlar mı? Bu xəstəlik hardan gəlir? Tamoyunu bağlısın, tamoyunu bağla. Nə fərqi var ki? Azərbaycanın daxilində, qıraq rayonlarında yaşayış insanlar insan deyilmi ki, bunu şəhərə buraxmayırlar. Mənim münasibətim çox mənfidir. Məsələ ilə bağlı infeksionist Məhəmməd Cəmaldinov ilə danışdıq və o bizə bu fikirləri söylədi. Koronavirus kəskin respirator xəstəlikdir. Yəni bu çoxdan o xəstəlik yayılmış xəstəlikdir. Çoxdan olan xəstəlikdir. Dünyada koronavirusun epidemiyalar çox olmuşdur. Bu qərar ancaq virus xəstəliyin, bu koronavirusun xəstəliyin azalmaq çox yaxşı qərardır, belə düzgün qərardır. Çünki əgər biz bu sərhədlərdə bağlamasa ya cəmaata informasiya verməsə, ya cəmaat nə qədər çox evlərdə qalsa, çıxmasa küçəyə, ya haradasa tutaq toylarda, ya xeyir-şeyir yerlərdə belə çox olsa, yayılmasa da çox olacaq. Ona görə qərar düzgün qərardır. Mən fikirləşirəm ki, bundan ancaq xeyir olar. Ham düzdür, dövlətə görə bu ekonomik çox büyük zərərdir. Amma baxmayaraq buna sağlamlıq, insanların sağlamlığını saxlamaq yəni bu nabarat yaxşı qərardır. Bu qərarı yaxşı olardı ki, heç olmasa aprelin ortaya qədər. Çünki o koronavirus yəni törədici bu infeksiyanın, koronavirus infeksiyanın törədici biraz o qədər şey deyil, belə düzümlü deyil. Yəni, istilik çox olanda o tez məhv olunur. Ona görə apreldən sonra, yəni aprelin ortalardan sonra əgər bu genə şey olsa, güneş çıxanda belə istilik zədə olsa, azalma ola bilər. Ümumiyyətlə, bunu çoxdan verməli idi. İndi də gec olmayıb ki. İndi də yaxşıdır. Gec olmayıb. Amma düzgündür. Bəzi ülkələrdə, tutaq Singapur, vaxtında bağlayıb bütün yolları, sərhədləri. Onlarda heç bir nəfər ölən yoxdur. Düzdür, orada bir 100 nəfərə qədər xəstə olub koronavirusdan. Amma ölən heç kim olmayıb. Axırıncı bağlayanda sərhədlər 2 həftə ərzində orada heç bir dənə xəstə daxil olmayıb. Təzə xəstələrdən, yəni kəskin respirator bu koronavirus xəstəliklə heç kim daxil olmur.
O da göstərir ki, nə qədər zərər versə də ekonomik o dövlətə. Amma insanlara saxlamaq, insanların sağlamlıq saxlamaq çox yaxşı qərardır.